Avstraliyanın Monash Universitetinin bir qrup mütəxəssisi aspirinin xüsusilə də yaşlılar üçün təhlükəli olduğunu müəyyən edib. Məlum olub ki, aspirin anemiya riskini 20% artırır. Bəs maraqlıdır, bu preparatla bağlı həkimlərimiz nə deyir? Ümumiyyətlə, demək olar ki, çoxumuzun hər xəstələndiyimizdə istifadə etdiyimiz bu dərman həqiqətən də zərərlidirmi? Əlbəttə, mədəsində problem olan, həzm traktında həssaslı olan xəstələrə ümumiyyətlə qeyri-steroid analgetiklər məsləhət deyil. O cümlədən da aspirin. Hemofiliyalı xəstələr sadəcə qan azlığı olduğu üçün bunlarda belə xəstələrdə əlbəttə qan itirmələr daha təhlükəlidir o baxımdan. Aspirinin ümumiyyətlə asitil salisil tursun bəzi hemoqlobinopatiyalarda da əks göstərişi var. Əlbəttə bunlar nəzərə alınmalıdır. Amma bu aspirinin tətbiqinə qətiyyən mani olmur. Və o bugün təbabətdə əvəz olunmayan bir dərman olaraq qalır. Həkim farmakoloq Aydın Əliyev isə sözügedən dərmanın təsirlərindən danışıb. Aspirin ki, maddəni biz işlədiriksə, o gündəlik lazım olur, uzun müddət işlənirsə, sutqada 75 mg-la çox işlənməlidir. Bəli, bu söz uzun müddətə aid. Uzun müddət işlənəndə anemiyalar yarada bilir. İstənilən dərman maddəsinin əlavə, arzu olunmaz effektlər də var, xeyri cəhət də var. Məsələn, görürsünüz, deyirik ki, mədə qanaxmalarını törədə bilər, mədə yaralarını qızıqlandıra bilər. Həqiqətində bunlar olur, bunların elmi əsasları var. Bir əsrdən artıq istifadə edilən aspirin, ötən əsrin 70-ci illərinin əvvəlində ağrı kəsici təsiri ilə yanaşı, ürək damar xəstəlikləri zamanı faydalı olması səbəbindən möcüzə dərman adlandırılırdı. ABŞ-dən olan alimlər isə zərərsiz preparat kimi tanıdığımız aspirinin ölümcül ola biləcəyi qənaətini ortaya atıblar. Onların fikrincə, bu dərman yaşlı insanların həzm orqanlarında qanaxmalara, xora xəstəliyinə, həmçinin beyin qanamasına yol aça bilər. Hətta alimlər yoğun bağırsaq xərçəngi zamanı aşağı dozada aspirin istifadə edilə biləcəyinə dair 2016-cı ildə verdikləri açıqlamadan da imtina edib. Diblər.